Yeni Azərbaycan Partiyası Qaradağ Rayon Təşkilatı Gənclər Birliyinin konferansı keçirilib. Tədbirdə Yeni Azərbaycan Partiyası Qaradağ Rayon Təşkilatının sədri, partiyanın siyasi şurasının üzvü Aydın Hüseynov, Qaradağ Rayon İcra Hakimiyyəti başçısının müavini Təranə İsmailova, Səs Media Qrupunun rəhbəri Bəhruz Quliyev və Yeni Azərbaycan Partiyası Qaradağ Rayon Təşkilatının Gənclər Birliyinin üzvləri iştirak ediblər. Tədbir Yeni Azərbaycan Partiyası Qaradağ Rayon Təşkilatının Gənclər Birliyinin fəaliyyətini əks etdirən video çarxla öz işinə başlayıb. Konferansı giriş sözüyle açıq elan edən Yeni Azərbaycan Partiyası Qaradağ Rayon Təşkilatının sədri Aydın Hüseynov qeyd edib ki, Azərbaycan gəncliyinin inkişafı və gənclər siyasətinin formalaşması ümumilli lider Heydər Əliyevin adı ilə bağlıdır. Bizim partiyamızın rəngarəngliyi, bizim partiyamızda daha da möhtəşəmlik, daha da özünə məxsusluq ondan ibarətdir ki, hər bir təşkilatın bir spesifikası var. Qaradağ Rayonun təşkilatının spesifikliyi. Birinci növbə, ola bilsin ki, bu fikirlərimiz dəfələrlə deyirik, ancaq zalda əksərən gənclər olduğu üçün bir daha təkrar etməyimizi mənə elə gəlir ki, ziyan olmaz. Qaradağ rayon təşkilatını fərqləndirən ən başlı xüsusiyyətlərdən biri odur ki, təşkilatımız Respublikada fəaliyyət göstərən təşkilatlar arasında ən ilk yaranan təşkilatlardan biridir. Tədbirdə çıxış edən Qaradağ rayon gəncləri Azərbaycan dövlətinin həyata keçirdiyi gənclər siyasəti barədə danışıblar. Çıxışlarda ölkəmizdə gənclərin inkişafı üçün hər tərəfli şəraitin yaradıldığı, həmçinin Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin Azərbaycanın ən böyük güclü gənclər təşkilatı olduğu vurgulanıb. Daha sonra Qaradağ rayonunun idarə, müəssisə və təşkilatlarından konfransa seçilmiş nümayəndələr Yeni Azərbaycan Partiyası Qaradağ rayon təşkilatının Gənclər Birliyinin tərkibinin təsdiq edilməsinə yekdilliklə səs veriblər. Nümayəndələr həmçinin ümumi səs vermə ilə Gənclər Birliyi İdarə Heyətinin tərkibini, sədrini və onun müavinlərini seçiblər. Ramiz Yusubov, Yeni Azərbaycan Partiyası Qaradağ rayon təşkilatı Gənclər Birliyinin sədri İbrahimov Elton, Zamanova Zeliha, Sadıqov Eldar isə onun müavinləri seçiliblər. Yeni seçilmiş Yeni Azərbaycan Partiyası Qaradağ rayon təşkilatı Gənclər Birliyi İdarə Heyətinin üzvlərini, sədrini və onun müavinlərini təbrik edən, yeni fəaliyyət sahəsində uğurlar arzulayan Səs Media Qrupunun rəhbəri Bəhruz Quliyev vurğulayıb ki, Respublikamızda ilk yaranan təşkilatlardan biri olan Yeni Azərbaycan Partiyası Qaradağ rayon təşkilatı özünün fəaliyyət istiqamətinə görə hər zaman ön mövqelərdə qərarlaşıb. Qaradağ rayon təşkilatının özü də bir tarixi təşkilatlardan biridir, artıq 22 yaşını qeyd edir və ona görə də mən elə Qaradağ rayon təşkilatının hər bir üzvünü təbrik edirəm. Ona görə ki, bu yolda partiyanın təşkilatlanması və inkişafı yolunda Qaradağ rayon təşkilatının öz xüsusi müstəsna xidməti var. Daha sonra Qaradağ rayon icra hakimiyyəti başçısının müavini Təranə İsmailova Gənclər Birliyi İdarə Heyətinin üzvlərinə uğurlar arzulayaraq qeyd edib ki, gənclərdə milli təəssübkeşlik hissi nə qədər yüksək olarsa, bu da öz növbəsində onların fəaliyyət istiqamətlərinə bir o qədər işıq saçmış olar. Jalə Bayramlı, Elton Məmmədov, Samir Paşayev, Səs TV.